Salamu aleyküm əziz izləyicilər, hər birinizə salam. Ayrıq video materialımızın önündə istəyərdim ki, kanalımız haqqında məlumat verərdik. Şəhid analarına yardım fondu Rusiyada yaşayan bir qrup Azərbaycanlı şəxslər tərəfindən yaradılıb. Azərbaycanın müxtəlif 5 rayonunda şəhid ailəsi üçün ev tikilərək tam təmənnasız təhvil verilmişdir. 6-cı misal hazırda Gəncə şəhərində şəhid Vahid Qurbanov qardaşımızın ailəsi üçün tikilir. Bütün dəstək olan hər kəsə minnətdarlığımızı bildiririk, kanalımızın təşkilatçılarına minnətdarlığımızı bildiririk. Allah hər birinizdən razı olsun. Hər gün Bakı vaxtı ilə 21:00-dan etibarən Şəhid Analarına Yardım Fondunda YouTube kanalında canlı yayımımız olur. Hər bir kəsi canlı yayımı izləməyə dəvət edirəm, dəstək olmağa dəvət edirəm. Hər bir kəsə təşəkkürümü bildirirəm, Allah hər birinizdən razı olsun sizə. Minnətdarlığımı bildirirəm, Allah ürəyinizə görə versin kimlər köməklik edirsə. Allah min əvəzini versin. Hal-hazırda ekranda bizim kanalımızın əlaqə nömrəsini görürsünüz. WhatsApp nömrəmiz də həmçinin də 24 saat zəng üçün aktivdir. Nə zaman nə sualınız olarsa buyurub əlaqə saxlaya bilərsiniz. Hal-hazırda ekranda 16 rəqəmdən ibarət Babayeva Nurlana Ali qızının adına məxsus Kapital Bank kartımızın kodunu görürsünüz. Dəstək olmaq istəyən kəslər buyurub buradan dəstək ola bilərlər. Xarici ölkədə yaşayan vətəndaşlarımız, həmçinin xarici ölkə vətəndaşları üçün dəstək olmaq istəyənlər üçün isə hal-hazırda ekranda indi görürsünüz. Ziberbank Rusiya kartımız var. Buyurub buraya vəsait göndərə bilərlər. Allah hər birinizdən razı olsun. Allah ürəyinizə görə versin. Hər kəsə minnətdarlığımızı bildirirəm. İndi isə keçək bugünkü çəkilişimiz haqqında olan video materialı izləyək. Əzizlər, qaranlıq olduğu üçün biz görürük inşallah indi işi qaçanda təqdim edəcəyik sizə bu ailəmiz üçün də YouTube qazancımızı götürüb gəlmişik. İnşallah buranı da ziyarətini edək. Çəkilişlərimiz olacaq, davam edir. Azərbaycan bura şəhidimizin ailəsinin evidir. Şəhidimizin atası, anası, həyat yoldaşı və iki uşağı var. Bu da gördüyünüz hal-hazırda şəhidimizin ikinci ziyarətinə gəldiyimiz şəhidimizin ailəsidir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Allah səlim versin. Xəyal da gəlsin. Get, xəyal da gəl. Gətir, vallaha. Otağı var. Hə, otağın zəhmət olmasa. Hə, bu da Nur üzlü şəhidimizin otağı. Allah düşmənə nəhrət eləsin. Cavan-cavan uşaqlarımızın hamısını şəhid elədi. Yaralı gəlmişdi, dayanmadı. Fizulinin alınmasında yaralanmışdı. Bir də getdi. Yaralı-yaralı bir də qaldı. Bax, bax bunu. Bax, bax bunu.
bunun yaranı, bak bak bu çıxardı, bak bu, bak bu boydanı. Deyib Həsən, məni qoy yerə deyib şəhid olsa qardaş bir olacaq, ələ keçdik, bir keçəcəyik. Teyitcədə onu aparıb düz çəstdən. Posta aparıb ora, 6 nəfər onu xərəyə qoya bilməyib. Bak, bak, bunu bak, bu çıxardı. Şəhid sanırım. Hamın hərəyini görəyini. Ölünün yəkəşini çıxardı. Beğendi tamam mı? Olsun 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 olsun. Allah sabrımızı versin. Şehitler başımızın tacıdır. Gözümüzün ışığıdır. Onlara göre biz indi bu torpakta rahat gəlirik. Bizim de, bizim özümüzün de şehidimiz var. Şehid anasıdır bu da. Cavan şehid anasıdır. Sen de şehidin yoldaşı Cavan Şah, sen de. Allah sabrınızı versin. Can, iki tane kör babaları kaldı. 5 günlük koyup gitmiştik. Muharrem başlayan da 24 günlüydü. Sağ canını versin. Adım siz tahtırsınız. Gəncədən. Gəncədən. Gəncədən gəlmiş. Bəsəmə şəhid yerləniydi. Sizin şəhid anılarına gəldim. Elə bir sizi mən görmüşdüm. Fikirin başlarına. Bakıda gedirsiniz. Yox, ancaq bu ay cəbəddə zorlasam da gedirəm. Çox uzaq gedirəm, bir xəstəyəm. Biz də bu kanalımızın təşkilatçılarının göstərişi ilə gəlmişik. Rusiyada yaşayan Azərbaycanlılarımızla idarə edən onların göstərişinə əsasən gəldik, dedilər, gedin oradan da ziyarət edin, çəkiliş edin. Allah köməyiniz olsun. Allah şəhidimizə rəhmət eləsin, məkanı cənnət eləsin. Şəhidlərə rəhmət eləsin, hamısı mənim balamdır. Məkanlar cənnət. Tək şəhidlərim, cəmi şəhidlərim, hamısı bizim balamdır. Evin təkcürə cəmi şəhidlərimizin qaldı ilə. Oktyabrın 25-də yaralanmışdır. Giri bir ermənin zastavasın qırıqları, qayrı çıxanda bir ermənin biri ölməmişmiş, Noğudan durmuş ki, yaralanmışdır. Mən də Kərpikdər kəndində yas yeri vardı, oraya gedirdim. Bir umurla danışa-danışa, mağara gedirdim, telefonu qoydum. Dedim, Həsən nəfərdir, hədiyət edəsən, yaxşıdır. Bir qovara görə ki, orada mağar dedilər ki, Həsən yaralanır. Dedim, yox, Həsən onu bir danışmadım. Heç tutuyor, burada zəng gələdi Həsənə. Dedim, Həsən nəfərdir, hədiyət edəsən. Dedim, haradasan, dedim ki, bir dərdəyim, döyüşdəyəm. Dedim, dənə sənə ödəyək, sənə də qatırsan, sənə yaralanmışdır, sənə yaralanmışdır, sənə yaralanmışdır, sənə yaralanmışdır, sənə yaralanmışdır, sənə yaralanmışdır, sənə sonra da elə bir-iki gün gəlir qaldı, qaldı. Oradan qalmaq istəyir gəldi elə. Mən də dəllək vardı, iyi başı çox iyiydi. Bir çağırdı, bizim qadını qırdı elə. Heç, onlar da katrə pişmişdi. Heç, ondan da yemədi, elə çıxıdı. Bu da pədələ. Gəlir, ayağın üçündə zəng gəldi. Allah mənə danışdı, mənlə də danışdı. Baxın, vəziyyətlə fərdir edin, onda yaşadı. Burada elə qorxu bir şey yoxdur. Aşağıda bardan çıkalım. Oradan da yatırım. Tamam, dedin dur gel. Aşağıda. Tamam. Tamam.
yanımızda gel. Şəhidlər bizim başımızın tacıdır. Onlara biz qurban olaq. Onlara görə biz indi bax belə rahat gəzirik. Rahat otururuq. Gəzirik. Vallahi. Qanlarını tökdülər biz vətənə. Onlara heç bax unutmamalıdır. Görə şəhidlərimizi də unutmayaq. Heç kimi unutturmayaq. Hamıya da tanıdır. Tanıtmaq lazımdır şəhidlərimizi. Şəhidlərimizi unutmasın. Oranı söyləyək. Şəhidimizin iki dənə gül balaları var. Körpə-körpə. Torpaq sanır yaşasın. Bir kızı bir oğlu var. Başınızı dik tutun. Valla. Onlar ölmüyor. Onlar yaşıyorlar. Hamının kalbinde. Səbr deməklə, səbr alələr bilir, səbr eləmək olmur. Millətimiz deyir, səbr eləyən adam, səbr eləyən. Hasat da demək, səbr eləyən adam, ölmür, ölmür. Çox çətindir. Beş yıl dişliyirdi. Dedi, Fizolu'ya, Fizolu da yaralandı.
Nə qədər kəndin alandan sonra, yaralı, meyit daşıyandan sonra görüb qanbun aparır. Götürüblər Kocabənd xəstəxanası. Üç gün ondan sonra məlumat aldıq ki, yaralıdır. Getdik. Özüm orada öldürdüm, dedi, mama ağlama. Kişi dedi, vətən yolunda gedər. Dedim, getmə bala, yaralısın, dedi, yox. Uşaq azdı, qırılıb. Mən getməsəm düz gəlməz, mənim uşaqların başda başına qalır, özüm axıydı. Getdi orada da noyabrın üçü günü zəng elədi, danışdı, dedi, Xocabəndin iki kəndini alıb, mama uzanmışam şeyə, dağlara, kəndimizi görürəm. Dedim, bala Allah korusun sizi. Dördü günü zəngi kəsildi. Dördü günü zəngi kəsildi. Çox, çox döyüşdə iştirak edir Həsən, çox dedikcə, həddindən artıq. Nə qədər maşınım, tankım, düzdür, tank sürə bilməzsələr, zəng edir, fin gəlin tank aparım. Minamiyyətlə yoldaşı bura ermişdi il dönümündə. Dedi, maşında bir 10 nəfərdən artıq dığa var idi. Şöyrdü deyir, minamiyyətlə deyir, hər tikəsi bir tərəfə idi ermənilərin. O deyir, elə bir oğuluydu. Çox mərk, erməninin pekasının hansı oğul sinəsinə sarıyıb erməniyə sarı gedərdi. Bıçağda üstündə, yaralanıb gələndə bıçağı getirmiş. Axı gözü getdi, erməninin gülləsinə düş gəldi. Sənlərini qurban verirlər. Sənlərini qurban verirlər. Allah bütün şəhidləri verməkdir. Allah rəqmətləsin, amin. Mən deyirəm, bu 44 günlük müharibənin 14 günlük başlasa, 5 günlük başlasa mən hazıram. Oğlumun yolunu davam eləməyə şəxsən mən anası hazıram. O sözü demişəm, deyəcəm də. Mən hazıram. Bir ana kimi evladımın yolunu davam eləməyə yoxdur. Gerdə oğlum yoxdur, bir dənə oğlum. Bir dənə idi. Bir dənə, bircə dənə qızım var. Qız umutlu qalmışam. Oğlum olsa, 5 olsa 5-i də Həsənin arxasınca göndərməyə mən hazıram. Həsən elə bir oğul idi. Elə mərd oğul böyüdürsünüz də, tərbiyəni sizdən götürüb. Ona görə də elə qoçaq olurdu. Çox dedikcə, bütün kət kəsəkdi, əmrsə də bax o da. Hamısı qəşək tanıyır. Böyünlə böyü, uşağının uşaq. 24 yaşı olduğuna baxma, axsaqqalı, el axsaqqalıydı. Bir cücəni o incitmədi, bir qarışqanı əyaqlayıb keçmədi. Onun ölümünə göylə gedən quşlar da gəldi. Həsən elə bir oğuluydu. Mən nə dərdim? Elə bir bütün şəhidlərimiz hamısı seçməkdir. Seçməkdir. Hamısı eyni əqdiyə qulluq eləyiblər, hamısı eyni cürə. Vətən uğrunda canlarını verməyə hazır olan. Bizimki də elə idi, bax. Bir yerdə tutulmurdu, durmurdu. Dərmanın başından salsan, ölü salsan... Çox öz-özün yaralıydı ki, qayda qaça müharibədən. Amma mənimki sürünə-sürünə getdi. Sürünə-sürünə getdi. Öz getdi. Gün vətəni sevməyən deyə, bax, əmsidir, əmsoğludur, atasıdır. Bütün qoxu mövlad ona yalvar üçün qayıt. 10 günlükdə mənzuniyyət olurlar. Bildimədi bizə. Dedi, vətənin sevməyən, ailəsin, uşağın atasının anasını sevməyəsin. Mən gəlmişəm mübariz kimi vətən yolunda da ölməyə hazırım. Canla başlayıb. Nə deyə bilərəm? Başımızın tacıdırlar hamısı. Onları heç vaxt unutmarıq. Unudan adam da ki, bizlərdən də ölür. Yaradım, 5 dəfə yaralanmışam. 5 dəfə yaralanmışam. Ondan sənə deyil, kismət olmuyor. Hər adama olmur. Nə? Bax, yoldaşı gecə deyir, getmə. Bir danışsın, bir şəhidlik hər adama qismət olmuş. Bayraq getirmişəm. Anam uşağımın adını yazdırmışsə, adımı uşağa qoyun, bayrağı da oğlum yekələndə verin oğluna. Gör hələ, gör nətər vətənpərvər oğlumuş. Hamısı şəhidliyi gözləyirlərmiş. Bir də bir qızı var, o duyur bizi. Gedir durur plakatın yanında, ata gəl, işdən gəliksən, səni gözləyirəm. Ata gəl, təpinən kimi də gedir, hüykür, cümur plakatı, ata gəl deyir, ata gəl. Deyir, atamı gözləyirəm, deyir, atam işdən gəliksən. Hansına dözərim ona? Özmək çətin, ne düzdür, qıraqdan baxan ağızat gəl. Şəhid anı. Özüm qurban, hələ şəhidinə. 37 yaşında şəhid anasıdır, cavan. Gözünün ağı qarası bir dənə oğlu var idi.
Mənim kızımdır. İki dənə də qız balası qalıb. İki dənə qızı qalıb, bir də özü tək. Mənim də İndi sağ olsun bizim bu kanalımız, Şəhid Anaları Yardım Fondu kanalı. Bizim bu şəhidimizə ev tikirlər. Evləri yox idi, kirayədə idi. Sağ olsunlar, hamısına minnətdarıq. Çox sağ olsunlar. Bizim millətimiz də, Azərbaycan xalqının bütün milləti, kim ki bizim kanalın abunəçisidir, hamısı baxırlar, dəstək olurlar evin tikilməsində. Yəni, hər cəhətdən, indi biz də şəhidlər üçün, məsələn, gedirik, bax, belə ziyarət edirik. Kimlərə hə, lazımdır, gedirik, ziyarət edirik. İmkansızlara, yəni, kömək üçün. İndi bir şəhid evindəydik, ora getmişdik. İndi ikinci ev gəlmişik. Bizim ilk gəlirimiz idi. Hə. Qazancımız idi, onda nəinki indi YouTube kanalımız var, Şəhid Analarına Yardım Fondu. Şəhid Analarına, Şəhid Ailələrinə Yardım eləyəcəyik. İnşallah bütün Şəhid Ailələrinə sərf edəcəyik, Allah qorusun. İnşallah. Yəni bizim əqidəmiz budur ki, Şəhid Anaları üçün yardım eləyəcəyik. Bizə lazım döyü də, heç bir təmanlasının ehtiyacımız yoxdur. Onun Şəhid Analarına, qazilərə belə yardım eləmək. Yardım eləyəcəyik. Allah təala var. 5 gün Allah başa tanırsın. Hamı da bilirdi bax o da MC'dəm soğudu. Əməliyyat oldu. Bacıdan cavab sıradı da Allah köməklər olsun. Bir qeybsiz elədilər. Sağ olsunlar gənə. Kömək elədilər yox sağ olsun. İndi nə bilim elə aparıb gətiririk. Çox da ağır əməliyyat keçirdik. Çəkin misin özünüzə deməkdir. Bir o qədər ağır oldum. Çünki bir sözlə danışıb ki, belə bir xəstəmiz var idi, şəhid ailəsi. Bu cür ağır oldu, ona kömək edilmək yaxşı oldu. Qiymət verəm var, kömək verməyəm var. Səhv yoldaşının tətirinə möhkəm ol. İki dənə evlatlarını böyüt. Atalar kimi tətirinə. Atalarına layiq evlat böyüt. Oğlu atası kimi qoçaq olsun. Onun hərbçi olmanı istəyirdi, çalışdım dedi. Allah dünyamızı düzəltsin, o böyüyənə kimi salamatçılıq olsun, olsun hərbçi. Hərbçi olacaq, qızım da həkim oxudacaq. İnşallah, hərbçi də qoyub onu. Oxuyarlar, anası davam eləyər, arzularını həyata keçirdər. Atalarının arzularını yerinə yetirdər. Həyata keçirdər. Möhkəm olun ki, o uşaqlara arka dura bilər. Siz möhkəm olun, bacımıza bayaq durun. Bacımız da möhkəm olsun, öz evlətlərini yönələsin. Vətən uğrunda getdi. Düzdür, çətin. Həmə fəxr eləyin oğlunuzla. Çarcalda da yok. Çarcalda tarak bulandı. Ağzı ben de şu an oldum. Amin. Ne bitirin baksın önündeydi. Şəhid Anılar Yardım Fondunun səbəbkarlarına böyük təşəkkürümü bildirirəm ki, bizi belə bir şəhid ailələrindən tanış edirlər. Çox şadıq ki, anamıza dəstək oldu. Təsəlli verdiyi anamıza, bacımız da möhkəm olsun, evlatlarını böyütsün. Atasına fəxirli evlat eləsin o iki dənə bağları.
Təşəkkür edirəm Şəhid Anaları Yardım Fonduna. Hal-hazırda bizə Şəhid Anaları Yardım Fondu evdir ki, yanvar ayın 27-sində açılışı olacaq. Həm də mənim öz balamın ad günüdür. Ona təşəkkür edirlər ki, çatdıraq ayın 27-sinə ad günü günü təhvil verək. O arada böyük təşəkkürümü bildirirəm. Çingiz əmin də Allah bağlı qadlarını açsın. Amin. Pənaq balandı, Allah onun canını sağlasın. Evlatlarını ona gözü dolusu versin. Çox sağ olsunlar. İlham əmi, Kəmal əmi, Süleyman abi, dadaş qardaş. Hər birinizə böyük təşəkkür edirəm ki, biz şəhid analarını tək qoyursunuz. Bizə həmişə arxa olub, dəstək olursunuz. Allah hər birinizə uzun ömür, can sağlığı versin. Amin. Allah şəhidlərimizə rəhmət eləsin. Onlar da hələ türmədən şey edirlər, türmədən hükümət edirlər. Onlar hələ heç birinə bir-bir. Asan kimi qəhrəman bir övlər oldu hələ. Dedinki babasına. Mən baxanda ağlayıram hər dəfə. Allah səbrinizi versin. Sağ olun. Altıncını verməlidirlər. Hərbi komissarlıqları bir şeydən. Hələ onu vermiyirlər. Bir də baxmırlar elə hərbi komissarlıq şeydən. Hərbi komissardan buraya. Çəkilişimizi ölçmüşdürdük. Dəstək olan hər kəsə minnətdarlığımızı bildirir. Allah hər birinizin köməyinizdə dursun. Allah hər birinizin köməyiniz olsun. İnşallah qısa müddətdə çalışacağım ki, bugünkü bu video materialı sizlərə təqdim edim Allahın izniyle. Allah hər birinizdən razı olsun. O mənəvi dəstək olanlar var. Onların sayəsində bugünkü üçün YouTube-dan gəlirimizi götürüb bugünkü ziyarətimiz etdi. Allah hər birinizdən razı olsun. Xoş gəlin. Həmişə bu ev, bu qapımız elə kiçik də olsa, elə bu müqəddəs ailəyə həmişə üzümüz açıqdır, üzlərini açıqdır. Gəlsinlər, həmişə onlara gözümün üstə yerim var. Mən fəxr eləyirəm. Fəxr eləyirəm bu analarla. Allah rəhmət eləsin bütün şəhidlərinizə. Amin. Sağ olun. Sağ olun. Sizin də üzünüz ağ olsun ki, belə oğul böyüdürsünüz. Maşallah. Savadlı, qəşəng veriliş aparır. Bütün izləyicilərimiz hamısı bundan razıdır. Allah canınızı sağ eləsin. Qəşəng tərbiyəli oğul böyüdür. Əlbəttə ki, Nəcim də bizim öz balamızdır. Deyil ki, bizim evimiz kiçik də olsa, sizi qəbul edirik. Bu kiçik ev də olsa, burada mehribançılıq varsa, bu ev elə bir bizdən ötürü lap böyük bir evdir. Allah rəhmət eləsin, o şəhid balamızı. Allah evladınız da sizə gözü də olsun, versin. Amin. Quran, Allah, Quran, Zəcək. Ay, Mahkəmə, Allah, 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 Allah,